baxın ki, biləsiniz. Gənclik. Hələ bir az da ağırlaşdırsaq mövzunu, Azərbaycan gəncliyindən danışacağıq. Deyirlər ki, bu cəmiyyətə ümidimizsiniz. Sabahın görünən üfüqüsünüz. Bizim gələcəyimiz sizin çiyinlərinizdədir və daha nələr nələr, o qədər də yüklənənlər, umulanlar. Qonağımızı xüsusi seçmişik. Ürəklə, aydın dediklərimizdəndir. Hər mövzuda danışmağa müsait profili var. Gənc yazar Emin Qoy. Beləliklə, başladıq. Hər vaxtınız xeyir olsun, dəyərli Güney Azərbaycan izləyicilərimiz. Hər gün olduğu kimi, bugün də mən Sabina və Aytən sizin görüşünüzə gəlmişik. Və əminəm ki, bugünkü buraxılışımız çox xoşunuza gələcək. Çünki artıq anonslarımızdan izlədiniz ki, maraqlı bir qonağımız var və mövzumuz da var hətta. Çox maraqlı bir mövzumuz var, Azərbaycan gəncliyindən danışacaq. Məsələn, mən gəncliyi Azərbaycan gəncliyinə baxanda sevinirəm. Doğrudan da bu gəncliyimiz daha çox intellektualdır və daha çox deməli, məlumatlıdırlar. Çünki adi internetdə bir dənə düyməni basırsan və qarşında minlərlə məlumatlar var. Amma həm də bu gənclik üçün çətindir. Çünki o məlumatlardan seçib özünə lazım olanı toplamaq doğrudan da çətindir. Və bəzən olur ki, lazımsız məlumatlar sanki bizim beynimizi doldurur və bu bizim xoşumuza gəlmir. Amma ümumilikdə götürəndə, məsələn, Azərbaycan gəncliyi və biz, deməli, Azərbaycan yeni gənc ailələr olsun, fərqi yoxdur Azərbaycan gəncliyi olsun və bununla bağlı həmişə yaxşı qonaqlarımız olur, sizə maraqlı simalar təqdim edirik. Bəli, dəyərli izləyicilərimiz, elə Aytən demişkən, maraqlı simamız var. Bugün də bir neçə dəqiqədən sonra artıq studiyamızda olacaq. Hal-hazırda isə komandamız tərəfindən onun haqqında maraqlı bir təqdimat video çarxı hazırlanıb. Elə isə gəlin, bərabər izləyək, qonağımıza daha da yaxından tanıyaq və sonra studiyada söhbətimizə davam edək. Gənclik. Hələ bir az da ağırlaşdırsaq mövzunu Azərbaycan gəncliyindən danışacağıq. Əslində, hər kəs bilir ki, tez-tez deyirlər, bizim ümidimiz sizsiz, gələcəyimiz sizin çiyinlərinizdədir, falan filan. Sanki yüklənənlər həddindən artıq çox olur. Amma bir bu gənclikdən soruşan yoxdur ki, tələb istehlakçısı gələcəyin uğur istehsalçısı olmaq istəyirmi? Elə mövzumuz da bugün məhz bu olacaq, bunun haqqında ətraflı danışacaq və ona görə qonağımız da xüsusidir, dəyərli Güney Azərbaycan izləyicilərimiz. Aydın deyə dediklərimizdəndir və gənc yazar Emin Qoyedi studiyamızda. Emin, təşəkkür edirik ki, gəlmişsiniz və xoş gəlmişsiniz bizim studiyamda. Xoş gördük, mən də sizə təşəkkür edirəm dəvət üçün. Çox gözəl. Deməli, bildiyiniz kimi, artıq Sabina da xatırlatdı, mövzumuz Azərbaycan gəncliyidir. Bax, Azərbaycan gəncliyi ilə bağlı nə fikirləşirsiniz? Hansı mənfi, hansı müsbət tərəfləri var? Hansı tənqidləriniz var və yaxud da hansı tərifləriniz var? Mən də bir Azərbaycan gəncliyəm. Yəni, Azərbaycan gəncliyi haqqında mənim hansısa bir tənqid fikir deməyim haradasa düz çıxmaz. Amma ümumilikdə Azərbaycan gəncliyinin hal-hazırdakı durumu, əvvəlkilərlə müqayisəyə baxsaq, məncə pis deyil. Amma ümumi abuhava budur ki, yəni Azərbaycan gənci hal-hazırda biraz kitabdan uzaq düşmüş gənclikdir. Haradasa incəsənətdən uzaq düşmüş gənclikdir. Biz bunu teatrlara gedəndə müşahidə edirik, kitab təqdimatlarında müşahidə edirik, görürük ki, Azərbaycan gənci nə teatra, nə kitab təqdimatlarına və yaxud da hansısa bir rəsim sərgisinə getmək istəmir. Bilmirəm, bu onun vaxtı ilə əlaqəlidir, yaşadığı problemlərlə əlaqəlidir. Yəni, belə deyək də, hər bir toplumda bir müəyyən bir qism olur ki, ona ümid bəslənir və o gənclərin hesabına digərlərdə, belə deyək, ayağı qalxır, inkişaf edir. O mənada
mən ümidsiz deyiləm, nə özümüzə, nə ümumi gəncliyə ümidsiz deyiləm. Yəni, tənqid eləməyəcəm gəncliyi. Bir gənc kimi gəncliyi tənqid eləməyə bir fikrim yoxdur. Nə gözəl. Onda yaxşı başlayırıq söhbətimizə. Müsbət köklərdə. Müsbət başlayırıq, amma bax, söylüyorsunuz ki, məsələn, teatrlara gedən sırf gənc nəsli götürsə, kitab oxuyanlar və yaxud teatra gedənlər yoxdur. Amma əslində, bu yaxınlarda bizim qonağımız var idi, Aytan Emil Lalayev, yəqin xatırlayırsan. Və o teatrda İmran çalışır. İmran Lalayev, aha. Bəli, deməli, aktordur. Və ona da əslində sual verdim, çünki mən də belə düşünürdüm ki, məsələn, gənclərimizin məhz o yönə, belə deyim, marağı yoxdur, mədəniyyətlə maraqlanmırlar. Amma İmran əksinə söylədi ki, tamaşalara gələn, özür istəyirəm, əksər insanlar gənclərdir. Yəni ki, kütlə gənclərdir və əslində bu sevindirdi. Yəni, belə deyək də, ümumi Azərbaycan əhalisini götürəndə, ümumi Azərbaycanı götürəndə say olaraq o həmin kütlə qism ki, deyə o çox aşağıda qalır. Yəni, belə deyək, bizim üçün Türkiyəni müqayisə götürürlər ən çox. Deyirlər ki, Türkiyədə, məsəl üçün, mən kitab sahəsini deyirəm, biz ədəbiyyatla məşğuluq deyək. Deyirlər ki, orada daha çox doxucu. Amma əslində, o bizə çox görsənir. Türkiyənin öz çərçivəsinə baxanda çox azdır. Türkiyənin özləri də narazıdırlar oxucudan və yaxud da teatrara gələn adamlardan, tamaşaçılardan. Yəni, mən Azərbaycan çərçivəsində dedim ki, azdır. Amma ümumi baxanda əlbəttə ki, yaxşıdır. Biz görürük. Mən müxtəlif teatrlarda olmuşam. Orada ora gələnlərin əksəriyyəti, gənclər olur. Amma say etibarindən azdır, çox azdır. Emin, bilirsiniz, nəyə fikir deyirəm? Tamamilə düz deyirsiniz. Kitab oxuyanlar sanki kitabdan uzaqlaşırıb. Bizim dəfələrlə belə mövzularımız olub, belə qonaqlarımız olub. Amma bir dənə də, məsələn, üstünlüyümüz var ki, bizim gənclərin hamısı daha çox məlumatlıdırlar. Bu, internetlə asandır. Məsələn, mən fikirləşirəm ki, kitab oxumayan adamdır. Bəzən onun elə sözləri ilə rastlaşıram. Xoşuma gəlir ki, nə yaxşıdır ki, bu adam kitabları oxumadan. Bu cür fikirləri var. Məsələn, oxumadığımız kitabların belə, ümumilikdə hansısa frazalar, məşhur sosial şəbəkələrdə hansısa şəklin altına yerləşdirirlər və hamı artıq bilir. Məsələn, tutalım, elə Çərpələng uçuran. Əsərin oxumayan adamlar var, amma oradakı o məşhur frazalardan çoxumuzun xəbərimiz var. Bax, ona görə mən düşünürəm ki, indi müqayisə imkanlarımız daha genişdir. Yəni, bu gəncliyin həm intellektual daha yüksəkdir, daha məlumatlıdırlar, eyni zamanda kitabdan daha çox uzaq düşüblər və növbəti suallarımız da bununla bağlı olacaq. Elə hal-hazırda Aytən, məsələn, sosial şəbəkələrdə o məşhur ifadələrlə, frazalardan bağlı danışdı və elə bəlkə də sualım heç də təsadüf deyil ki, bundan olacaq. Çünki bir ara məşhur belə bir ifadə var ki, belə deyim, gənclər var, Var, uşaqlar var, şəraiti yoxdur və hər kəsə tanışdı bu. Və ümumiyyətlə, siz necə düşünürsünüz? Bu nəyin təskinliyidir? Yoxsa sadəcə olaraq bacarmadıqlarımızı biz sanki zamanın boynuna qoymağa çalışırıq? Yəni, mütləq heç nə yoxdur da, belə deyək, hər şey nisbidir. Onun nəzər alanda, belə deyək, həm Azərbaycan gənclərinə şərait yoxdur, həm də Azərbaycan gəncləri özləri canıxdırmırlar. Yəni, müxtəlif situasiyalar var da. Məsələn, bugün mən bir yazar kimi hansısa bir hekayə yazsam və o hekayənin bir film halına salınmasını istəsəm, mən çox böyük çətinliklərlə rastlaşacam. Çünki hal-hazırda serial sektor olsun və yaxud da film olsun, rejissorlar və yaxud da senaristlər Azərbaycan ədəbiyyatının müasir halından, hələ mən keçmişi qoyuram qırağa, müasir halından xəbəri yoxdur. Yəni, yazarlar oxumurlar, yazıçılar oxumurlar, şairlər oxumurlar. Amma... Sözünüzü kəsirəm, Emin. Gəlin, amma razılaşaq. Baxın, o müasir Azərbaycan ədəbiyyatını oxumayanlardan, oxumaqdan qaçanlardan biri də mənəm. Bilirsiniz niyə? Məsələn, qalaq-qalaq kitablar var. Açıram birini, bir az oxuyandan sonra deyirəm, bu nədir mən oxuyuram, vaxtım gedir. Qatlayıram, qoyuram kənara. Əslində, bu həm də gənc yazarlarımızdan irəli gəlir. Bilirsiniz necə, o qədər rejissorlar tanıyıram ki, Emin, çox istəyirlər nəsə çəkməyə, amma yaxşı senari tapa bilmirlər. Bax, o şərait yoxdur, düz deyirsiniz. Doğrudan da özümüz də can atmalıyıq. Bəlkə də istedadlı gənclər üçün şərait biraz azdır, daha yaxşı deyil. Amma həm də bax, özlərindədir onların. Yəni, belə deyək də, təqdim etmə məsələsi var da. Məsəl üçün, bizim ortaq dostumuz Lalə xanım, mən tanımırdım Lalə xanımı, bizim bir yazıcı dostumuz tanış elədi. Bizi o da yəni, çağırıb görüşdürməyib. Sadəcə olaraq, mənim bir yazımı paylaşmışdı, Lalə xanım onu görmüşdü və bizim belə əlaqəmiz yaranmışdı. Təqdim olunma məsələsi var. Əgər siz bugün Azərbaycan ədəbiyyatından yaxşı bir kitab oxumaq istəyirsinizsə, müəyyən adamlar var ki, onların kitab zövqünə ən azından bələdsiz. Bilirsiniz ki, bu insanların kitab zövqü yaxşıdır və
məsləhət alsaz, o sizə yaxşı kitab adı deyəcək. Ondan soruşursunuz, o sizə deyir ki, məsələn, üç müəllif adı deyir, siz də gedib oxuyursunuz. Yəni, çətinlik çəkməmək üçün. Yəni, bizdə biraz o təqdim eləmə məsələsi var ki, gənclər özlərini də təqdim eləyə bilmirlər. Məsələn, bizdə gənclər şikayət edir ki, bizi niyə oxumurlar? Və yaxud da sosial şəbəkənin özündə deyirlər ki, biz yazırıq, bizə diqqət yetirən yoxdur və yaxud da bəyənmirlər filan. Mən onu qəbul eləmirəm. Sən özü təqdim eləməyi bacarmalısın. Bugün, məsələn, mən 3 il bundan qabaq mənim sosial mediada platformam tamam ayrı idi, tənham bir adam idi. Bugün mənim ən azı bir 300-400 və yaxud da 500 məni izləyən bir insanları. Yəni, bunu mən özüm əldə eləmişəm, bunu mən özüm çalışmışam bunu əldə eləməyə. O mənada çalışmaq lazımdır. Fikirləşirəm, amma tamamilə doğru deyirsiniz və deyir ki, belə bir stat var, deyir ki, indiki dövrdə reklam etmədən iş görmək sanki bir qaranlıq otaqda qıza göz vurmağa oxşuyur. Sən özün bilirsən, deyir, amma səndən başqa bunun heç kimin xəbəri olmur. O təqdimat məsələsi eləcə də reklam, özünü təqdim eləmək doğrudan da bu saat çox vacibdir. Keçən növbəti sualımıza, deməli, sizi təqdim eləyəndə, elə təqdimat demişkən, dedik ki, məhz cəmiyyət tələbkardır gənclərə qarşı. Amma belə sizdə də yəni, tələbkarlıq heç də az deyil. Məsələn, maraq dairənizə girəcək xanım mütləq ədəbiyyatla maraqlanmalıdır. Başqa hansı tələbləriniz var? Belə tələb deməyək də ona da. Yəni, onsuz da mən o tələbləri tam da yəni, tapa bilməyəcəm. O bütün tələblərin, tələblər olan qadın tapmaq çətin məsələdir. Kriteriyalar. Elə indi mən demirəm, bəlkə o qadının da özünə görə tələbləri var, bəlkə mən ona uyğun deyiləm. Amma mən istəyərdim ki, mənim ailə quracağım və yaxud da münasibətdə olduğum xanım ədəbiyyat oxusun. Ən azından mən şeir yazıram, ən azından şeiri sevən bir insan oxusun. Fərqi yoxdur, ədəbiyyat tək ədəbiyyatdan getmir söhbət. Başqa sahələr olsun. Yəni, mən istəyirəm ki, münasibətdə olduğum qanın savadlı olsun, dolğun olsun. Mən ən çox bu problemi yaşayıram münasibət qurmaqda. Yəni, savadsızdır xanımlarınız demək istəyirsiniz? Savadsız deməzdim. Belə el arasında bir ifadə var, avam. Avam ifadəsi var. Bu avamlıq təkcə xasiyyətlə bağlı deyil, həm də dünya görüşü ilə bağlıdır. Biraz dünya görüşləri qısıtıdır. Yaxşı, mən qoyuram hər şey qırağa. Savad olmasa olar, olsun. Ola bilər hansısa bir şəraitdə böyüb ki, onun imkanı olmayıb savadanlar. Amma dünya görüşü savadla bağlı bir şey deyil. Bugün, bəyək dedirsiniz, aforizmlər filan bunları, çox məlumatlıdır insan. Yəni, bizim əlimizin altında ən azından internet var. Açırıq, oxuyuruq, gündə saytlardan oxuyuruq və yaxud da başqa vasitələrindən məlumat əldə edirik. Ən azından insan məlumatda olmalıdır. Yəni, mən demirəm, getsin, atom parçalasın və yaxud da, nə bilim, riyaziyyatdan bunu bizim, onu demirəm. Amma minimum bilikləri olsun. Ən azından minimum dünya görüşü olsun da, ən azından. Amma bilirsiniz, sizin şeirlərdən belə bir cümlə xoşuma gəldi, sevgi çıraq imiş. Nə cin, nə arzu deyirsiniz. Bəzən doğrudan axı sevgi belə praktik olur. Yəni, bizim kriteriyalarımıza heç uyğun olmayan adamı da biz aşıq ola bilərik. Olur, yəni mən demirəm. Belə deyək də, əlbəttə ki, sevgi məsələsi elə ta əvvəllərdən yəni belə bir fikir formalaşıb ki, sevginin gözü kordur, nə bilim, könül yatdısa, orada başqa kriteriyalar rol oynamır. Amma mən biraz bu şairi filan qoyuram qırağa, ədəbiyyatı qoyuram qırağa. Mən biraz hər şeyə konkret baxmağı, məntiqi baxmağı xoşlayıram. Düzdür, əvvəllər belə deyildi, mən də əvvəl elə fikirləşdim, sevginin gözü kordur filan. Amma mən fikirləşəm ki, konkret olmalıdır. Çünki indiyənə qədər sevginin gözü kordur deyiminə uyub, sevənlər və yaxud da münasibət quranların heç də axırı yaxşı olmayıb. Mən bunu görmüşəm. Elə götürək, məsələn, əsərlərin özündən götürsək belə, nə bilim, olsun Leyli Məzlun, olsun Romeo Cülietta. Bunlar da o sevginin gözü kordu deyiminə qurban getmiş insanlardır. Düzdür, Leyli Məzlunda situasiya fərqlidir, amma yenə də mən biraz konkret yanaşmağı sevirəm. Bax, Emin hal-hazırda diqqətimi cəlb elədi, deməli, sevgidən danışırıq və siz nümunə kimi, məsələn, Romeo Cülietta, Leyli və Məcnunu gətirirsiniz və əslində, deyirsiniz, sevginin gözü kordur və, məsələn, məhz onları nümunə kimi gətirirsiniz. Amma demək ki, ən, belə deyim, güclü sevgi, ən, belə deyim, yadda qalan nümunəvi məhz onlardır. Məsələn, olmasaydı Romeo Cülietta və yaxud Leyli və Məcnun, hal-hazırda onlardan danışa bilmərsiniz. Demək ki,
əsas olan budur, yadda qalan da budur. İlk addım kimi, yəni bu ilk baxışdan vurulmaq mı deyə və yaxud da nəsə deyə. İlk addımda bu olur da təbii ki. Yəni insan birini görür, onu ya görünüşünə vurulur, ya hansısa bir baxışına vurulur. O məntiqi proses ondan sonra başlayır. Və siz başlayırsınız tanış olmağa, bir-birinizi tanımağa, xasiyyətlər uyğunlaşacaqmı, uyğunlaşmırmı? Elə olur ki, ya münasibət davam edir, ya kəsilir. Bu hamısı ikinci mərhələdə, o sonrakı mərhələdə olan prosesdir. O, mən dediyim, konkretləşmə məsələsi var ki, zövq məsələsi olsun və yaxud da ədəbiyyat olsun, başqa şey olsun. Bu, sonrakı mərhələ. Təbii ki, ilk mərhələdə ya baxış olur, ya görmüş olur, ya belə qeyri-ixtiyari. Və Azərbaycan, müasir Azərbaycan gənci kimi, bax, bu maraqlandırır məni. Siz düşünürsünüz ki, bax, Leyli Məcnundan danışdıq, Romeo Juliettadan danışdıq. Bəlkə onların sevgisi məişətləşmədi deyə bu qədər belə söhbətə səbəb oldu, bu qədər məşhurlaşdı və sevgi olaraq qaldı, yoxsa yox? Evlilik olmadı çünki sonunda. Ona görə idi, yoxsa yox? Qoğuşmaq olmadı. Həmşə bu sualı verirəm mən öz-özüm müsahiblərimə də. Və fikirəşim, bəlkə məsələ o idi, məişətləşmədi bu sevgi. Yəni, bizim cəmiyyətdə belədir ki, təkcə bizdə yox, şəhq təfəkkürü budur da. Təxminən ki, əgər sonuçda şey yoxdursa, qoğuşma yoxdursa və yaxud da insan faciə bir şəkildə dünyasını dəyişirsə, o insana daha çox rəğbət olur, daha çox sevgi olur. Bunu təkcə Romeo Juliettadan... Təxminən də, yəni təkcə o sevgi məsələsində deyil. Olsun götürək Mikail Müşfiqin özünü, Hüseyin Cavidin özünü, repressiya qurbanları. Onların sevilməyində, düzdür, mən ədəbiyyat tərəfini demirəm. Danmaq olmaz. Amma onların taleyi də rol oynuyordu və yaxud da Nəsiminin özü. Niyə Nəsimi Füzulidən daha çox yadda qalır? Niyə Nəsimi Füzulidən daha çox sevilir? Çünki Nəsiminin bir taleyi var idi ortada. Acı taleyi. Biz Füzulidə o taleyi görmürük. Ona görə məsələn, Azərbaycan insanı Füzulini o qədər də özünə doğmalaşdıra bilmir. Nəyik Nəsimini? Nəsiminin taleyi var ortada. Və Nəsiminin də bəlkə də taleyi elə olmayıb. Yəni, heç bəlkə də çarmıxada çəkilməyib, bəlkə heç onun dərisi də sorulub. Hə, belə ədəbiyyatda belə mübahisələr var ki, düzgün deyil. Amma ümumi yaradılmış mənzərə odur. Biz Nəsimini elə tanıyırıq, ən azından filmdən elə tanıyırıq. Emin, siz düz deyirsiniz. Bax, indi fikirləşdim, bəlkə Diananın da hələ də qəlblərin kraliçası olmağının səbəbi də onun belə nakam taleyi idi. Çox şükür. Doğrudan da, hə, insanların belə biraz sanki mərhəmət hissi var və kiminsə sevgisi alınmırsa, o sevgi daha böyüdülür, daha şişirdilir. Hətta deyirlər də, məsələn, qarşılıqlı hisslər. Qarşılıqsız olanda daha sanki daha yadda qalır. Əl çatmaz olur da ona görə. Əl çatmaz olur və sanki insan daha da istəyir onu, məsələn, əldə eləsin, onun uğrunda nəsə mübarizə aparsın, nəsə etsin. Amma tez bir zamanda asanlıqla əldə edilən bir münasibət sevgidirsə, sanki onun ləzzətini belə yaşamaq olur, belə hiss eləmək olmur. Ümumiyyətlə, qarşı tərəfin tələbləri ilə tez-tez mütənasibliyi olur, sizdə yaşanır, yoxsa necə? İndiyə kimi demək olar ki, hə, yəni bütün o münasibətlərin çoxsunda qarşı tərəfin tələbini deyə bilmərəm, ancaq mənim tələblərimə uyğun gəlməyib. Yəni, məndə uyğunlaşa bilməmişəm həmin insanın. Bəs ümumiyyətlə, məsələn, sizə sürülən hansı tələblərdən elə olub ki, məs siz xanımın tələblərinə uyğun olmamışsınız? Olub bir dəfə... Və bunu sizə, məsələn, bildirib, irad bildirib. Mən bunu dəfə müsahibədə demişdim. Olub, məsələn, yaş məsələsi olub ortada. Yəni, siz... Özümdən yaşsa biraz böyük olub xanım. Çox maraqlıdır, yəni. Amma düşünürəm, artıq müasir zamanda bu, heç də belə deyim, böyük bir faciəvi problem deyil. Nə qədər nümunələr var, məsələn, babalarımız, analarımız evləniblər, hər şey yaxşıdır və doğrudan da yaş hətta 10-15 il belə fərqi olur, amma çox da gözəl, yəni, bir-birlərini anlayırlar. Xanım daha böyük olur. Mən də onu deyirəm, yəni. Doğrudan mən heç 10-15 il böyük olan nənə baba tanımıram axı. Yox, olur, yəni, xanımlar arasında daha xanım yaş olur, hətta deyərdim, tez-tez olur son zamanlar. Yəni, təkcə yaşda deyildi. Məncə, ümumiyyətlə, bu daha çox... Məncə, ümumiyyətlə, ağıllı oğlanlar daha çox biraz özlərindən yaşı çox olan xanımları xoşlayırlar. Çünki fikir olaraq onlar uyğun gəlir. Siz dediniz, bax, o qızlar var öz yaşımda olanlar və yaxud da daha gənc olanlar, onların fikirləri də biraz dünya görüşü azdır mı deyək? Bununla nə əlaqədər deyək? Bəli, onunla əlaqədir. Mən şəxsən özümdən götürürəm. Mən özümdən yaşsa daha böyük qadınlarla, fərqi yoxdur olsun, dostu olsun, sevgi və yaxud da başqa, münasibətdə olmağı, ünsiyyətdə olmağı daha maraqlıdır mənə. Çünki biraz həm, elə onu deyəcədim, biraz həm ondan öyrənirəm. Ya, ola bilər o məndən nəsə öyrənər.
Yəni dolğun da belə deyək də, dünya görüşü daha genişdir, bəsit deyil. Ona görə yəqin ki, mən biraz özümdən yaşca yuxarı qadınlara belə can atıram. Amma elə şeylər var ki, deyirsiniz, tələb olub, məsələn, təkcə yaş olmayıb. Yaxud da deyib ki, qadın deyib ki, mən ailə qurmaq istəmirəm, yəni rəsmiləşdirmək istəmirəm gələcəkdəki münasibətləri. Yəni çox ciddi fikirləşib ki, biz ciddi-ciddi o həddə gəlib çatacaq, amma mən ailə qurmayacağım falan. Yəni belə şeylər olub, tələblər olub deyə yəni məndə alınmayıb. Maraqlıdır. Və gənc, doğrudan da maraqlıdır. Gəncliyin sosial media fonunda bir obrazı var. Əslində, yəni sizin də bir obrazınız var sosial mediada. Məsələn, bütün yeni hadisələrə, baş vermiş hadisələr özünə məxsus fikirləriniz var. Və düşünürəm ki, deməli, məsələn, hansısa xanım ilə xanımlardan danışdıq, sizi sosial mediadan izləyir. Eminin bütün hadisələr olan münasibətindən artıq sizi tanıya biləcək, təxmin edə biləcək, yoxsa yox? Orada başqasız, həyatda başqa. Deməzdim. Sosial mediada sadə bir belə deyək. Sadə bir insan kimi davranmaq, necə deyim, sıradan bir insan kimi sosial mediada olsaydım əgər, deyərdim ki, siz deyən, orada tam sərbəstlikdir, nə istəyirsən yazırsan, oxusunlar, oxumasınlar, heç vezinə də olmur. Amma hal-hazırda mənim sosial mediada platformam elədi ki, mən orada istədiyim şeyləri yaza bilmirəm. Ya işimdən əlaqədər, ya belə ümumilikdə. Yəni, deməzdim ki, məni tanımaq istəyən insan mənim profilmə girib, oxuyub məni tanıya bilər, deməzdim bunu. Çünki mən orada özüm olmuram. Orada mən yarı-bayarı oluram da, belə deyək. Yarı özüm oluram, yarı insanların istədiyi bir insan oluram. Ona görə deməzdim oradan məni tanıyıb. Amma yazılarımdan haradasa deyərdim məni tanıya bilər. Yazılarımda ki, nələr yazıram. Mən, onlar sizsiz, sizin demək istədiklərinizdə doğru. Onlara, şeirlərdə məsələn ola bilər, deyər ki, oxuyar, oradan mənə tanıya bilər. Amma sırf sosial mediada yazdığım statuslar olsun və yaxud da oradan mənə tanıya bilməcək. Yaxşı, bax, necə fikirləşirsiniz bir insanı tanımaq üçün onda? Bax, onu necə tanıyaq? Bax, sosial medianı dediniz, doğrudan da mən də fikirləşəm ki, insanı tanımaq üçün sosial media kifayət deyil. Çünki bir çox tanıdığım adamlar var ki, sosial mediada əfsanəvi görsənirlər. Amma bu aldadıcıdır. Yəni, insanın özünün haqqında yaratdığı rəy də maraqlıdır. Və deyirlər ki, evlilik də budur ki, sanki aldın bir cür, açdın başqa cür. Nəyə bənzədilər evliliyi, Sabina? Qarpıza yoxsa nara? Nara. Nara bənzədir. Mən qadının nara bənzədirəm, mən çox. Qarpıza da əslində onlar eyni şey olur bəzində oradan da. Mən real münasibətdən tərəfdarıyam. Açıqı bu sosial şəbəkədə o yazışmalarımı deyim, münasibətdən qurulma mənə o qədər də açmır, sıxır mənim. Mən çox vaxt yazışmadan qaçıram. Mənim üçün real münasibətlər maraqlıdır. Özünüz yazı əhli olsanız da hətta. Yazı əhli olsam da mən qaçıram elə münasibətlərdən. Nə mənada? Çünki, belə deyək, sosial şəbəkədə özünü gizlətmək asandır. Yəni, mən onu görsəm belə... Heç bəzən görünüşdə də insan aldadır sosial şəbəkə. Görsən ki, tamam başqa adamdır, realda. Həm də bir deyim var, ünsiyyət vasitələri artdıqca ünsiyyət azalır. Bizim üçün tanış olduğumuz adam 3 gün, 4 gün, 10 gün maraqlı olur. Biz ondan 10 gün sər-asər danışırıq. Ondan sonra, çox şeyi biləndən sonra... O, biraz bizim üçün maraq kəsb eləmir, marağı düşür aşağı. Artıq düşünsən ki, hər şeyini öyrənmirsən, bunu kəsb eləcəyən bir şey yox. Yazışmalar ancaq bundan ibarət olur. Salam, necə sən, neynirsən, haradasan, filan, yəni bundan ibarət olur. O, 10 gündən sonra və yaxud da bir aydan sonra baxır insana. Mən istəyərdim ki, real münasibət olsun. Realda biraz daha ləng olur, daha maraqlı olur, daha təbii olur. İstəyərdim elə hal-hazırda, bax, münasibətlərdən danışdıq, bəylərin tələblərindən, xanımların və elə maraqlıdır. Məsələn, sizin üçün qadın nədir, qadın kimdir? Bu, biraz elə dəhşət ağır sualdır. Bəniyə, nara bənzədirəm qadınlara. Yəni, mən... Həyat sifət əsnasında deyir ki, nara bənzədirəm qadınlara. Nara. Dəfə yazmışdım, qadınları tərif kimi belə deyə, bir haldasa 10 bətdən ibarət qadın budur, budur, budur. Orada var idi, qadın nar kimidir. Belə bir şeydir, qadın nar kimidir, alırsa... Xeyr, onu deyin təzdən, bizim tamaşaçılara da maraqlıdır, siz qadınları tərifləmişsiniz əlbəttə. Açıq, qadınlar, bir şey qeyd edelim, sonra deyim. Bunu yazanda ən çox mənfi reaksiya kişilərdən gəlmişdi ki, qadını niyə belə bənzədirsiniz? Amma mənim xoşuma gəlir, yəni demək ki, tam dolğundur, gör necə, yəni hər tərəfli, çünki narın nə qədər dənəcikləri var içində və xanımdır, yəni hər tərəfli. Qadın da yəni nar kimidir, belə alırsan bir dənə, açırsan, görsən ki, nələr var
dənə, mindən çox sehir var da. Yəni, o mənada qadının ən dəqiq bənzətməsi məncə nardır. Və o beytləri, nə dediniz, misraları zəhmət olmasa elə burada səsləndirir. Həmin o tərif, misraları deyir, tərifləri. O, tam bütün, ha, bütün misralar yadımda deyil. Bir, məsələn, var idi, qadın yer kimidir, ağladsa qiyamətdir. Məsələn, belə bir təxmini, belə bir şey var idi. Və yaxud da, nə bilim, bilməyəm, indi uyğun olar yoxsa yox, orada bir bənd də var idi ki, qadın futbol qapısı kimidir, ona çatana qədər nə qədər kişini keçməlisən, yəni gəlib o qapıya çatana qədər nə qədər kişini keçməlisən. Belə-belə bənzətmələr idi, bilməyəm, indi mənim fikirlərimdir. Qız ağacı, qoz ağacı, bizdə də belə atalar sözü vardır əslində. Açıqı bizdə atalar, ataların qadınlara qarşı münasibətini o qədər də bəyənmirəm. Yəni orada təsəvvür edin ki, nara münasibət tamam ayrıdır, qadına münasibət tamam ayrıdır. Yəni, atalar misallarından o qədər də razı deyiləm. Yəni, atalar, belə deyək, müqayisə eləyə, məsələn, igidli haqqında görün necə atalar sözləri var. Nə bilim, ehtiyat igidin yaraşığıdır, igid nə bilim, filan filan. Amma qadınları ya hansısa heyvanla müqayisə eləyirlər, ya nə bilim. Hansısa meyvə ilə, hə? Ya, hansısa meyvə ilə. Qadına da ümumi tərif vermək olmur, daha şurasındadır. Qadına ümumi tərif vermək olmur. Yəni, qadın biri üçün başqa mənanı ifadə edir, qadın biri üçün başqa mənanı ifadə edir. Maraqlı fikirlərdir və deməli, sizin fikirlərinizdən danışdıq və sualların arasında əslində belə bir redaktorumuz maraqlı sual hazırlayıb. Deməli, siz söylüyorsunuz ki, ailə qurmaq qadına, istədiyin adama Ukrayna sözünü dedirtmək lazımdır. Aha. Və maraqlı məqamda Aytən sənə düşünür, maraqlı olacaq. Deməli, əgər Ukrayna dedisə, bir də cəhd edin və ona, deməli, layihə sözünü dedir. Əgər layihə deyir, bir də şans ver. Daha sonra isə müvəffəqiyyət sözünü dedir. Əgər müvəffəqiyyət dedisə, və salam, evlənmə, çünki əziyyət çəkəcəksən. Vay, vay, çox maraqlıdır. Və belə bir sözləri hətta əksinə düşünürəm ki, demək çox çətindir və niyə belə bir sınaqdan siz xanımları keçirdirsiniz? Qadının ən azından danışığı, belə deyək də, cəlb edici olmalıdır da, ən azından onun danışıq tərzində də bir fərqli olmalıdır, doğru düzgün danışmalıdır. Mən biraz o qadına çox xırda açılam da qadına qarşı, çox xırda-xırda detalları fikirləşirəm. O, statusda onun bəhrəsidir, yəni ki, layihə filan, bəlkə onun heç kimin ağlına gəlməz ki, nə dəxli var ona. Mən üçün qadının danışığı önəmlidir, qadın necə danışır, danışığında qüsur varsa artıq... Amma o qədər vacib, belə deyim, amillər olaraq... Hamı aparıcılara vurula bilməz, hamı tutalım ki, aktrisalara vurula bilməz. Onlar çünki səhnə danışığı dərsi keçirlər. Mən sizlə razıyam, düz deyirsiniz. İnsan öz danışığı onun ifadə vasitəsidir, sözsüzdə. Amma ki, bu qədər də tələb... Yox, mən demirəm, o olsun, nə bilim, aparıcı olsun və yaxud da diktor olsun, onu demirəm. Bir ayda insanlar çox da fikir vermirlər danışığa. Yox, niyə? Səhnə danışığa keçmirlər axıllar universitetində. Atalar sözləri dediyi elə belə bir məsələ var, deyir, insanı geyiminə görə qarşıb, danışığına görə yola salırlar da. Təkcə danışığı o demək deyil ki, onun dünya görüşünə görə və yaxud da nəyəsə görə qiymət verirlər. Həm də danışıq tərzinə görə qiymət verirlər. Məsələn, mən bugün bir, mən aparıcı deyiləm və yaxud da diktor deyiləm, müğənni deyiləm, amma mən bugün özüm evdə tez-tez məşq edirəm bu cı-çı məsələlərin yadırqamağa, o, belə deyək, danışıq tərzimi düzətməyə. Halbuki mən aparıcı deyiləm və yaxud da müğənni deyiləm. Amma siz göz önündə olan insansınız. Baxın, sosial şəbəkələrdən danışdınız. Yəni, sizi izləyən insanlar var. Yəni, o mənada deyirəm, mən sizlə razıyam, amma bir də o qədər tələbkarıq məncə. Bir az tələblərinizi azaltını. Olsun müvəffəqiyyət desin. Müvəffəqiyyət sözünü deyirəm. Ümumiyyətlə, müvəffəqiyyət sözü işlətməsək daha yaxşı olar, onun əvəzində uğur sözü var. Daha rahat, daha az. Yəni, dünya görüşü yaxşı olmalıdır, dünya görüşü geniş olmalıdır, düşünürsünüz. Bəli, ancaq mən bunu fikirləşirəm. Tamam. O da şərt deyil, yəni deyim ki, o mənim öz fikrimdir. Və qərbə tələbləriniz var? Yox elə. Bax, obrisi sualımız da belə də WhatsApp ailənizə girərsə. Tamaşaçılara yəqin qərbə gələcək. Məsələ nədir? Deməli, bizim hörmətli Emin Quey belə bir yazısı var. Kinayəli, kinayəli özdə yazıdır. Deyir, indi siz fikirləşirsiniz ki, nədir? Ailəli olsanız WhatsApp sizin ailənizə girməyəcək, yoxsa necə? Axı, belə olmur. WhatsApp işlədirsiniz al-hazırda. Açıqı WhatsApp-dan o qədər istifadə edən deyiləm. Necə? Yəni, vacib yazışmadırsa, əgər tələb edirsə WhatsApp-da yazışmaq, amma belə yox.
Orada yazmışdım mən, o biraz ifrat idi da, belə deyək. Yəni, WhatsApp-dan istifadə edə bilər təbii ki, ailə, ailədə hamı istifadə edə bilər, amma mən ifratı yazmışdım, mən elə ailələr görmüşəm. Yəni, otururlar bir otaqda, hamı bir-birinə WhatsApp-da yazışır. O ünsiyyətin kəsilməyən, bax, mən bəyəq onu deyirdim. Hamı bir-birində, o qızına yazır ki, məsələn, otağında yazır ki, get çay gətir. Orada da o məsələ var idi. Qızına deyir, get çay gətir, WhatsApp-da yazır. Qız, mən rastlaşmışam, yəni, deyə onu yazıram. Bizdə də var idi, qardaşım anama yazırdı ki, mənə çay gətir, o birisi otaqdan anamadır. Yəni, qışqırmaqdan sonra niyə də olmasın? Bilir ki, mama hal-hazırda telefonlandı, nəsə eləyir, elə ora yazır və artıq deməyə ehtiyac yoxdur, gedir, süzür, gətirir, çayını verir. Amma gör, nə qədər ünsiyyət azalır, bu nə deməkdir? Amma bu ünsiyyət azalır, təkcə ailədə deyil. Biz dostlarımızla oturur hansısa bir kafedə, hamı telefon. Amma bu sırf sizin özünüzdən asıldır. Məsələn, dostlarınızla oturmuşsunuz, hal-hazırda telefonla yazışmaya da bilərsiniz. Telefonu kənara qoyub, dostlarınızla da danışa bilərsiniz. Bu demək deyil ki, siz WhatsApp-dan istifadə eləmir. Yəni, insanın öz seçimidir. Siz görüşərkən bunu etməyin. Amma məsafədə olanda, yəni bu virtual ünsiyyət üçündür. Yəni, canlı olaraq hal-hazırda, yəni realda düşünürəm, real üçün bu düşünülməmiş bir sosial şəbəkədir. WhatsApp-dan yəni ifrat istifadə eləməyə mən qarşıyam, yəni ona qarşıyam. Yoxsa belə, təbii ki, WhatsApp-dan istifadə eləməyə bizə çox köməyə var, işlərimizi həll edirik. Amma bir görüş, görüşürsənsə dostlarla, elə olur ki, biz onları yəni, ayıra bilmirik telefondan. Doğrudan. Biz desək də ayrılmırlar. Amma biz dostlarımızla görüşəndə telefonu alırıq. Görüb bir dəqiqə, 5 dəqiqə, 10 dəqiqə və artıq telefonu alırıq. Və yaxud bir restorandırsa, diri Wi-Fi-yi falan kəsə vermək, çünki o girəcək telefona və oradan artıq onu çıxartmaq çətin olacaq. Yəni, buna mübarizə üsuludur bu da. Bəli, var. Görürüm bu vaxtlarda Ivanka Trump. Sən demə, bütün vacib yazışmaları e-mail vasitəsilə, dövlət deməli, yazışmalarını e-mail vasitəsilə aparırmış və bunu köməkçiləri işləyəndə şoka düşüblər, dəhşətə gəliblər. Hətta açıqlama da verilib ki, sən demə, bu şayə deyilmiş. Doğrudan da Ivanka belə bir şey edib. Özü də həyat yoldaşı ilə eyni bir hesab açıblar. Bunun vasitəsilə edilmişlər bunu. Trumpın həm də müşaviri daxı düzdür, deyəsən, ayrılıb bildiyimə görə. Hə. Bunları belə eləyir və artıq açıqlama verilib ki, artıq bir də bundan istifadə eləməyəcək. Yəni, doğrudan da əslində bu müasir həyatın böyük bir problemidir bu sosial şəbəkələr. İnsanlar ünsiyyətdən qaçırlar, amma həm də ünsiyyət axtarırlar. Çünki sosial şəbəkələrdə belə baxanda hamı tənhadır, hamının ünsiyyətə ehtiyacı var. Baxın, bu yaxınlarda bir bizim əməkdaşlardan biri deyir. Deməli, insanlar hətta olur ki, söhbət eləmək istəyirlər, amma ətrafındakıların hamısı onu tanıyır və bəzi demək istədikləri hallar var. Onu kimə danışsınlar? Ona görə də tutalım ki, fake hesablarla kimdənsə ünsiyyət axtarırlar və dərdin danışır, ondan sonra adam rahat deyir. Yəni, görün əslində nə qədər bu sosial şəbəkələr bizi ünsiyyətdən qaçırdır, ünsiyyətdən uzaqlaşdırır və insanları tənhalığa məcbur edir. Məsələn, Facebookun özündə fikir vermişsiniz də, yəni, ana səhifədə statuslar çıxır. Məsələn, mən özümü çox qəribə hiss elədim həmin gündə. Deməli, bir dostum yazıb ki, dostumu itirmişəm və yaxud da yaxın itirib. Ora mən emoji atırıq da, yəni, üzgün bir smiley qatdım. Üzgün, sevinç, Bu statusun arxasında bir status çıxdı, biri, nə bilim, bir xoş xəbər yazıb ora, ona bir ürək işarəsi, sonra biri gülməli şey yazıb, birinə gülmək işarəsi. Təsəvvür edin, bir dəqiqənin içində 3 emosiyanı bir yerdə yaşayırsınız da. Yəni, bu belə anormal bir şeydir. Normal deyil, yəni, bir dəqiqənin içində həm dostunun itkisinə üzülürsən, həm gülürsən, həm də sevinirsən. Bu hisslərin ölməyinə yol açır da. Ona görə insanlar, məsələn... Robotlaşır. Başqa nə var, başqa nə yox? Köhnə darıxmaq, köhnə təklikdir bu. Yenə də darıxırsınız. Bu sizin şeirinizdən bir parçaydı. Darıxmaq həmişə var da. Darıxmaq həmişə var. Tənhalıqdan darıxır, yoxsa ətrafında insanların çoxluğundan darıxır? Əksinə, insanların çoxluğundan yox, özünə xas danışa bilmədiyi və yaxud da böyüşə bilmədiyi bir insanı tapmadığı üçün darıxır. Və yaxud da olur elə səbəbsiz darıxırsan. Deyirsən, darıxıram, amma bilmirsən nədən ötür darıxırsan, kimdən ötür darıxırsan. Mən darıxan adamam deyim, amma darıxmağın da bir şey var da. Məsələn, əgər baş qarışırsa nəyəsə, işəmi, dostlarla görüşəmi, insan o darıxmaq hissini unudur. Gəlirsən evə, olursan tək, özündən baş-başa, onda başlasan darıxmağa. Yəni, bəlkə də insanın darıxmaq hissi biraz da tənhalığı ilə bağlıdır. İnsan tənha qalanda darıxır. Amma elə də olur ki,
5-10 nəfərlə otursan, orada darıxırsan. Amma orada da yenə tənha olursan deyə darıxırsan. Da. Yəni, o insanlarla tutuşa bilmirsən mi, söhbət eləyə bilmirsən mi, darıxırsan. Mən də darıxan adamım, dəhşət darıxan adamım. Deyir ki, deməli, bəzən olur, həyatımızda boşluqlar olur və biz fikirləşirik ki, bu boşluqları insanlarla dolduraq. Bir də gözümüz açıq görürük ki, ətrafımızda çoxlu insanlar var, amma o boşluq qalıb elə yerində. Və bu insanlardan da elə həmişə bizə pisliklər gəlir çox vaxt. Bax, bu ətrafınızda olan insanları, məsələn, o ələkdən keçirirsiniz, yoxsa ətrafınızda çox insanlar var və hələ də ələkdən keçirməmsiniz? Açıq deyim, mənim, məsələn, darıxdığım vaxtda deyim ki, zəng eləyib, çağırıb görüşəsi elə bir dostum yoxdur. Açıq. Qırağından deyərlər ki, əkə bunun yanında, ətrafında bir minə yaxın adam var. Yox. Var, amma mənim sırf darıxan vaxtı zəng eləyəcəyim dostum yoxdur. Yoxdur. Onlar bir, iki, o da dostum deyil, sadəcə olan münasibətdə olduğum bir insanlar. Açığı, mən belə bir süzgəcim yoxdur ki, deyim, həmən bu insanla tanış olanda onu bəlli edirəm ki, bununla alınacaq və yaxud da alınmayacaq. Mən buraxıram zamana. Pis gününüzdə yanınızda olmayan adam. Məsələn, bax, mənim üçün ələk həm də budur, süzgəc budur. Pis günümdə yanımda olmayan adam, yaxşı günümdə neyinirəm onu? İnsan elə bir belə deyək varlıqdır ki, onu tutmaq olmur da. Məsələn, mənim ən pis günümdə yanımda olan dostlarım sonra mənə tərk elədilər. Niyə? Bilmirəm, bəlkə də günah özümdədir, mən demirəm günah onlardadır. Amma yəni, münasibətləri tənzimləmək deyə bir şey anlayış yoxdur da, onu tutmaq olmur. Ola bilər, sən özün səhv edirsən, özün də bilmirsən nə səhv edirsən, onlar səni tərk edirlər və yaxud da heç bir səbəbsiz. Elə insanlar var, mən tanıram ki, sıxılırlar bir insanla münasibətdə olmaqda. Məsələn, gəlir sənlə bir ilmi dostluq edir, sonra səndən sıxılır, bezir. Elə insanlar tanıram mən. Bezirlər bir insanda. Və yaxud da qadınlarda var o xüsusiyyət. Əvvəllər deyirdim, yox, elə bir şey ola bilməz, amma elə qadınlar var ki, bir kişi ilə 10 il, 15 il münasibətdə olmaq bacarmır. Sıxılır, bir adamdan sıxılır. Belə insanlar var, amma ümumiyyətlə düşünürəm, bu əməlli problemdir. Çünki bir insanla, məsələn, sırf mən öz ətrafımda xoşlamıram tez-tez yeni insanlar, məsələn, daxil olsun artıq. Özümün, belə deyim, seçdiyim və belə deyim, zamanla yoxlanmış insanlar var. Az olsa belə, amma hər zaman bilirəm ki, yanımdadılar və siz demişkən, məsələn, darıxanda və yaxud hansısa problemi və yaxud sadəcə boş vaxtım var, zəng eləyib danışmaq istədiyim, yəni belə bir insanlar var. Və hər dəfə xoşlamıram yeni insanlar, məsələn, həyatıma daxil olsun. Artıq köhnə, necə deyərlər, tanıdığım, güvəndiyim bir insanların olması daha yaxşıdır. Bu tez-tez dəyişmək və hər dəfə, məsələn, daha bir yeni insanı belə deyim, tanımaq, ona artıq vaxt sərf eləmək, özünü sərf eləmək. Düşünürəm, bu heç də doğru deyil və düzgün deyil. Mən açığı özüm biraz, belə deyək, dəqiq adam deyiləm deyə. Dostluq münasibətlərində bəzən özümdə səhv görəm, nəyə görə? Mən biraz belə, o belə ifadə var ya, həlləm qəlləm. Mən həlləm qəlləm adamım. Ola bilər mənim hansısa bir hərəkətim, o qarşımdakı insana bir təsir eləyə bilər, xoş olmaya bilər, inciyər məndən. Amma mən bir şey sevirəm, əgər bir insan səndən inciyibsə və səbəbin bilmirsənsə, mütləq geyib onun səbəbini yerinə çatıram. Elə insan var ki, onun vecin olmur, deyir, əş, getdi-getdi də yəni. Çox da ki, vecimə deyil. Amma mən mütləq gedirəm o insanı, tapıram, danışıram, səbəbini öyrənirəm və deyirəm ki, mən səni məcbur eləmirəm mənimlə dost qalmağa. Necə istəyirsən, elə mənə səbəb maraqlı idi. Yəni ki, mən içimdə narahatlıq keçirtməyim. Ümumiyyətlə, insan bilməlidir, yəni, nə oldu? Bəlkə problem ondadır, gələcəkdə, məsələn, bu səhvi təkrar eləməsin, başqa bir yaxın insanına qarşı bunu etməsin. Əslində, tamamilə düzgündür məncə. Təkcə dostluqda yox, elə evlilik münasibətlərində, ailə dağılanda bizə ən çox belə bir şablon, klişə bir şey yer ediblər filmlərdən və yaxud da seriallardan deyək də. İki insan ayrılır. Qadın tutalım, kişinin xəyanətini tutub. Kişiyə deyir ki, mən niyə xəyanət eləmirsən? Kişi də özünə qatır ki, bəs imkan ver deyim də. Bu, qadın deyir ki, de görüm mənə niyə xəyanət eləmirsən? Kişi də əli hamı azalt istəyir ki, bu izah eləməyə də. İstəyir ki, buna bir fürsət versin. Qadın fürsət verir. Və deyir ki, soruşur və cavabını gözləmir. Biziz niyə? O, özünü o qədər haqlıq hesab eləyir. Cavab onu haqq vermir, heç cavab onu maraqlandırmır da. Artıq öz fikrində tutub, sualı da tutub, cavabı da verib və bütün fikirlərində özünə haqq qazandırıb. Ona görə yəni ehtiyac duymur kişinə səs. Bəlkə də elədir onu.
Və hal-hazırda istəyərdim, belə edim, artıq bəlkə də sonuncu suallarımdan biri olacaq. Deməli, maraqlı bir təxəllüsünüz var, deməli, Hemingway. Və ümumiyyətlə, hardan gəldi, hardan çıxdı bu maraqlı və yadda qalan bir təxəllüs axtarışıdır, yoxsa bir əcəl zəngidir, maraqlıdır? Belə deyək, qısa deyim ki, köhnə təxəllüsün əcəl zəngidir, belə deyək də. Amma mən həmişə adlara həssas yanaşıram da, oxuduqlarımdan deyim, məsələn, bizdə Dədə Qorqud dastanında belə bir adətənən olub ki, kişiyə igidlik göstərməsə ad verilmiş də. Yəni, ada xüsusi, hansısa bir qəhrəmanını göstərir, nə bilim, ov ovlamalı, quşlamalı, belə-belə şeylər var. Hansısa bir qəhrəmanlığa görə ona ad seçib verirdilər, ona uyğun olsun. Mən ada biraz həssas adamam, bizdə də bilirsiniz ki, bu ad məsələsi problemdir, elə qəribə-qəribə addan qoyurlar ki, belə adamı gülməyə gəlir. Məsələn, həmişə fikirləşdən niyə tutalım Mikail adı belə, həmişə Mikail adı olan insanlar biz qərib olur, belə maraqlı olur, özünü təsdiqləmiş. Adın səslənməsi belə, sambalı səslənir, Mikail. Bizim dildə məsələn Mikail-də tutalım, Amerikanlarda məsələn Michael-dır və yaxud da Mikhail-dır, belə də müxtəlif versiyalar var da bunların. Hamısına fikir verir, məsələn Michael Jackson olsun, Mikhail olsun, təxəllüsün götürmüşdür. Olsun, məsələn bizim özümüzdə Mikhail Müşfiq olsun, nə bilir, Mikhail Rəfil olsun, belə də adları seçəndə görür ki, Mikhail adının altında belə böyük insanlar yatır da, istedadlar yatır. Deməli, adların, onların özlərinə birbaşa təsiri var. İndi bilmirəm, mən Mikhail adının belə xüsusi bir mənası nədir, amma mən adın enerjisinə inanıram. Və bir gün mənə dostlarımdan biri dedi ki, biz o adların enerjisindən danışırdıq, dedi ki, bəs Ernest Hemingway var, sənin adın Emin, bəlkə bir Hemingway, belə spontan olaraq bir söhbət elədi. Dedi ki, bəlkə Hemingway təxəllüs götürəsən, əvvəl ciddi yanaşmadım, dedim, yox, cəmat ələ salar, deyər ki, nə bilim, plagiat edirsən, gedib Hemingway'in adını götürürsən, filan. Amma üstündən 5-6 ay keçdi, mən təxəllüs seçimi mərhələsinə gəlmişdim, mən özümə təxəllüs seçməliyəm, maraqlı təxəllüs. Bəs niyə mütləq idi təxəllüs seçmək, yəni öz adınızla qala bilməzdiniz? Yox, nə ilə əlaqəlidir? Biz öz adımızdan çox vaxt imtina eləyə bilmirik də, dəyişə bilmirik. Düzdür, yəni dəyişmə imkanımız var, amma biraz belə pis qarşılanır və yaxud da ki, illərlə səni Emin kimi tanıyan adamın qarşısına çıxıb deyirsən ki, bu ilə mənim adım nə bilim, Mikhail-dir, o düzgün çıxmır da. Bizim üstünlüyümüz ondadır ki, biz təxəllüs seçə bilirik, təxəllüs dəyişə bilirik. Onunla belə özümüzə nəsə belədir. Onunla bir təsəllü tapırıq da. Məsələn, Müzəhbir Sabirin özü 7 təxəllüsünə, məsələn, yazıb o vaxtı, müxtəlif təxəllüslərinə yazıb. Düzdür, o yaşadığı şəraiti nəzərə alsaq, bəzilərini gizlətmək istəyirdi. Mənə dedi, mən belə ciddi anlaşmadım, sonra fikirləşdim ki, Hemingway bəlkə götürüm bunda mən təxəllüsümü götürdüm. Sonra baxdım ki, belə maraqlı reaksiya var, soruşanlar çox olur ki, bu xüsusi mənası nədir? Qeyri-adi və yadda qalan, məsələn, nə vaxtsa, neçə ildən sonra yenə mənə Hemingway haradasa oxusam, görsəm, dərhal yadıma düşəcəksiniz, çünki rastlanmır. Yəni, yeganə belə qeyri-adi və maraqlı təxəllüslərdən biri də istədiyimə çatmışam. Mən həmişə bir şey seçəndə, bir şey danışanda xüsusi şeyə fikir verirəm. Bu, seçdiyim təxəllüsüm olsun və yaxud da yazdığım nəsə olsun, bu həm tənqidə gəlməlidir, həm tərifə gəlməlidir, həm yumora gəlməlidir. Düşündürməlidir. Həm düşündürməlidir. Müxtəlif şeyləri özümdə cəmləməlidir. Məsələn, mən öz təxəllüsümü seçəndə fikirləşdim ki, bunu tənqid eləyə bilərlər. Deyərlər ki, Ernest Hemingway-dən götürmüsən. Bunu yumor hədəfinə müxtəlif versiyalarda götürmək olar. Yəni, zarafatlaşa bilərlər. Bunu tərifləyə bilərlər, deyərlər ki, hə, xüsusi bir enerjisi var, maraqlıdır. Yəni, o mənada gördüm, o tələblərə uyğundur, Hemingway təxəssüsünü götürdüm və mən həm də istəyirdim atamın adından çıxım. Mənim müəyyən bir həssas dövrüm var idi ki, atamın adını götürməyəm təxəllüs kimi mənə təsir edirdi yazılarımda və yaxud da şeirlərdə. Mən atamın adından çıxmaq üçün o təxəllüsü götürdüm ki, bəlkə xeyr olar. Açıqı, mən Hemingway təxəllüsünə keçəndən sonra mənim yazısılığım dəyişdi, mənim yazdığım mövzular dəyişdi. Mən demək olar ki, o təsir elədi və mən ona görə beynimdə təsdiqləndi ki, hə, adın xüsusi bir enerjisi var. Ad həqiqətən də böyük bir şeydir və bir şey də qeyd edəyim, məsələn, müxtəlif tayfalar var da, Eskimoslar deyir, qocalanda ad seçirlər özlərinə, nə bilim, Avstraliyada Yuin tayfası var, onlar
necə bizdə məsələn 18 yaşından sonra övladlarına ad verirlər. Yəni ada xüsusi bir belə deyək, bizim necə qulağımıza yanaşırıq, gözümüzə, qaşımıza, onlar da ada bir üz kimi yanaşırlar da. Yəni mən əslində bu kitab Dədə Qorqud'dan danışdınız. Kitab Dədə Qorqud, elə Dədə Qorqud deyir ki, iynəyə tikən demədim mən Dədə Qorqud, tikənə sökən demədim mən Dədə Qorqud. Gəlinə ayran demədim mən Dədə Qorqud, ayrana doyuran demədim mən Dədə Qorqud. Yəni o da belə adları dəyişmək haqqında düşünürdü. Bax, indi nə vaxtsa fikirləşirsiniz, tutalım ki, təxəllüsünüzü dəyişdiniz. Yazı üslubunuzu dəyişmək istəyirsiniz, onda təxəllüsü dəyişməklə bağlı düşünəcəksiniz, yoxsa yox? Ola bilər hansısa bir müəyyən bir dövr keçərəm, təxəllüsü dəyişməyə fikirləşərəm. Amma hal-hazırda mənim belə deyə, öz aurama uyğundur seçdiyim təxəllüs. Hal-hazırda gəncəm indi mən o qədər də o müəyyən şeylər, bəlkə onlar yaş dövrü var. Məsələn, 40 yaşına çatıram, deyirəm, Emunquy var. Ümumiyyətlə, nə idi mən seçmişim? Ümumiyyətlə, fikirləriniz belə tam dəyişəcək və deyəməyəcəksiniz. Ola bilər, insan yəni dəyişkəndir də, həmişə dəyişir. 40 yaş isə belə çox uzaq görsənərək, 40 yaşa çataram, deyirəm, Emunquy, nə idi? Ayrıca xətribə deyəsədən. Yox, mənim elə 40 yaşım yoxdur. Sizin neçə yaşınız var? Mənim 25 yaşım var. Bilirsiniz, niyə deyirəm? Baxın, məsələn, bir vaxtlar mən 18 yaşımda olanda, 25 yaş mənə çox uzaq görsənirdi. Belə qəlbə gəlirdi mənə. Sonra 25 yaşında olanda tutam 30 yaş mənə çox qəlbə görsənirdi. Özüm 30 yaşda olanda artıq mənə indi hə 40 yaş mənə qəlbə görsənir. Ona görə deyirəm ki, bizim tərəfdən baxanda biraz yaş. Bax 40 yaşı qəlbədir elə bil. 40 yaş, ümumiyyətlə mən fikirləşməyəm ki, 40 yaşa çatacağım yoxsa yox. Fikirləşməyəm, belə neqativ də olsa. Amma yəqin ki, fikirləşirəm, 40 yaşımda mən tamam başqa şeylər fikirləşirəm, o həm təxəllüsə təsir eləyər, həm nə bilim. Ola bilər ki, mən 40 yaşımda o indi saydığım o qadınlar barədə detalları heç fikirləşməyə bilərəm. Düzdür. İnsanın hər il belə fikri dəyişir. Hər il, hər saniyə, hər dəqiqə çox şey dəyişir. Yəni, insan çox tez dəyişən bir varlıqdır deyə. Ona görə ola bilər, hə, 40 yaşımda mənim başqa olsun fikirlərim. Bəs maraqlıdır, məsələn. Emunquy hal-hazırda hansı əsəri oxuyur, hansı kitabı oxuyur? Hal-hazırda bir dostumdan xahiş eləmişdim, mənə Türkiyədən göndərmişdi. Hakan Günday var, onun kitabları əlimdədir, bir 3-4 kitabı var. Başlamışam yavaş-yavaş oxumağa. Mən biraz sürətli oxuyan adam deyiləm. Məsələn, 10 səhifə oxuyaram, ataram qırağa, 1-2 gün dəymərəm, sonra gələrəm 10 səhifə oxuyaram. Heç belə səbirsizlənmirsiniz ki, ardı nə olacaq? Yox, əksinə, mən oxuduğum şeydən zövq ala-ala oxumağı sevirəm. Məsələn, adamlar var, kitab oxumağa belə yanaşırlar. Hə, tez oxuyum, aya 30 dənə kitab oxumalıyam. Yox, eynə sizlə razıyam. Mən də hansısa kitab mənə çox yaxşı təsir edirsə, o kitabı sanki bir xəzinəmdir deyə saxlayıram. Yavaş-yavaş ki, keyfim pis olanda oxuyurum. Bitirmək istəmirik də. Bitirmək istəmirəm onu. Amma insə səhvəm qalır istəmirəm. Nəyəsə, oxuyanda tez istəyirdim, bilim nə ilə bitəcək bu, axırı nədir? O, əvvəllər bəzən olur da, əvvəl axırını açıb oxuyurdum ki, görüm yaxşı olur, tutan bu. Axırı necə bitir, sonra başdan oxuyurdum. Amma bax, bilirsiniz nə, Kafkanı oxuyuram, Milenaya məktublar. Ay Allah, mənə çox can sıxıcı gəlir və çox yavaş-yavaş gedir. Kafka haqqında təkcə siz elə fikirdə deyilsiniz, çox adam elə fikirdə ki, Kafka biraz can sıxıcıdır, yəni adamı vurur da belə. Açıq mənim də, yəni soruşsalar ki, sevdiyim müəllif kimdir, mən Kafkanın adını orada çəkmirəm. Yəni mən onu məsələn çevrilməsini mənə vermişdilər, yarıya qədər mən o kitabı oxudum, ondan sonra getmədi o kitabı, qoydum bir qırağa. Hər də qalıb, hər də yaxın dura bilmirəm. Amma mən o oxumaq məsələsini deyirəm ki, o zövq almaq məsələsi. Bizdə təkcə oxumaq da elə deyil. Məsələn, toylara fikir verin. Toyda yeməklər necə gəlir süfrəyə? Əvvəl yüngül yeməklər gəlir. Biz toyda 6 saat oluruq da, düzdür. Əvvəl yüngül yeməklər gəlir-gəlir-gəlir, ən ləzzətli yeməklər qalır toyun axırına. Yəni, bizdə o, təkcə kitabda yox, hər şey elədir. Ləzzətli şeyi biz biraz ləngitməyə sevirik. İstəyirik ki, zövq ala-ala, uzadaq ona çatmağa. Onun üçün mən kitabı, məsələn, zövq ala-ala, biraz bitirmək istəmirəm. Məsələn, yaxşı kitabsa adam bitirmək istəmir. Özü bilə-bilə asılı oxuyur ki, qoyub biraz gec bitsin həmin kitab. Bəs, məsələn, ən yadda qalan, ən bəyəndiyiniz əsər, məsləhət gördüyünüz, məsələn, kitab, bilirəm ki, bizim izləyicilərimizə çox maraqlı olacaq. Çünki məhz bizim verilişdə xüsusi olaraq kitab bölümü var. Hər dəfə fərqli və maraqlı kitablar haqqında orada izləyicilərimizə paylaşırıq, məlumat veririk. Məsələn, elə siz də elə hal-hazırda istifadə edə bilərsiniz və bəlkə də oxucularımıza bir neçə maraqlı kitab tövsiyə edərsiniz ki, vaxtları boş yerə getməsin. Oxuyanda yaxşı, keyfiyyətli bir məhsul oxusunlar. Ümumi nəzərə alsam ki, kitab oxuyan azdır filan, nə bilim, biraz dərin oxumurlar. Bestseller kimi, məsələn, elə sizin də çox güman ki, oxumuzu tanırsınız, Xalid Hüseynin Çərpələyin Suranıdır. Amma belə dərin o
şeyləri nəzərə alsaq, məsələn, deyərdim ki, Herman Hesse-nin Sidartasını oxusunlar, o çox gözəl əsərdir. Və yaxud da Azərbaycan müəlliflərindən misal çəkə bilərəm, Şərif Ağayardan oxusunlar, Ağcıl oxusunlar, Ağcıl romanı var Şərif Ağayardan və yaxud da deyərdim Əkrəm Əhlisinin hekayələrini oxusunlar ən azından. Əkrəm Əhlisinin hekayələrini oxusunlar ən azından. Yəni, müəllif adları çəkərəm açığı, ən belə məsləhət verəcəyəm ə bulardı. Gəldim ki, oxusunlar. Hər yer ədəbiyyat. Ədəbiyyatsızlıq bu qədər qorxuludur? Mənim həmişə ədəbiyyata həvəsim olmayıb. Həmişə deyəndə, yəni, müəyyən bir yaş dövrünə qədər, yetkinlik dövrünə qədər mənim ədəbiyyata ümumiyyətlə marağım olmayıb. Mənim üçün ədəbiyyat məktəb vaxtı... Oxuyub qiymət almaq üçün. Oxuyub, şeir əzbərləyib və yaxud da hekayənə konspekt danışıb qiymət almaq üçün bir şey olub ədəbiyyat. Yetkinlik dövrünə çatanda mənim ədəbiyyata marağım yaranıb və hal-hazırda artıq elə bir... Hətta dövrdəyəm ki, mənim üçün ədəbiyyat bir o parçaya çevrilib. Bizdə bir həmişə zarafatlaşırlar, yazıçılar məsləhət verəndə deyirlər ki, məsələn, gənc gəlir yazmaqdan məsləhət alır. Deyirlər ki, əgər yazmadan dayana bilirsənsə yazma. Aha, bu dərəcədə sevgi yüksək olmalıdır yazmaqda. Yəni, təkcə yazmaqda yox, oxumaqda da və yaxud da başqa şeylərdə deyil olmalıdır. Mən bugün ədəbiyyatı öz bir parçam kimi görürəm. Özünüzü tamamilə ədəbiyyətdə tapmışsınız, belə demək olar? Belə deyək, əlbəttə ki, mən yazmağa başlayana qədər ki, çalışdığım, işlədiyim yerlər ki, orada mən heç vaxt özümü təsdiqləyə bilməm ki, heç vaxt, heç bir sahədə. Mənim özümü təsdiqləyə bildiyim sahə ədəbiyyat olur. Mən burada özümü təsdiqləyə bilmişəm, düzdür, xeylər əziyyət çəkmişəm. İmzanın təsdiq olunmağına, müəyyən rəylərin alınmağına. Bizim, məsələn, imzalar necə təsdiqlənir? Tanımış müəlliflər, təcrübəli müəlliflər rəy verirlər. Deyirlər ki, məsələn, İmugeyin filan şeiri yaxşıdır. Deməli, bu artıq ədəbiyyata qədəm qoyub da belə deyək də. Mən özümü burada təsdiqlədiyim üçün özümü belə xoşbəxt hiss edirəm və hesab edirəm ki, hər bir insan dünyaya gələndə özünü təsdiqləmək üçün çalışmalıdır. Fərqi yoxdur bu ədəbiyyat olsun. Özünü axtarmalıdır. Özünü axtarmalıdır. Yəni, sıradan gəldim, məktəb oxudum, universitet oxudum, ailə qurdum, uşaq oldu filan, dünyamı dəyişdim, getdim. Mən belə qəbul eləmirəm yaşamalı. Heç bəlkə mən, məsələn, fikirləşirəm, o deyirsiniz qadını, bəlkə heç mən ailə qurmadım. Yəni, mənə çox sıradan. Fransız amma inanıram. Çox sıradan gəlir. Yəni, insan həyata sırf bunun üçün gələ bilməz də. Hə, mən ailə qurdum, uşaq sahib oldum, çıxdım, getdim. Sanki missiya var, bu olmalıdır və belə yaşamaq düzgündür. Bəlkə də o missiyalar xüsusi insanlar seçilir, onların boynuna qoyulur. Bilmirəm, bu belədir, belə deyil. Amma mən fikirləşirəm ki, ən azından bir, belə deyək, Yəni, xırda bir şey olsa belə yaradıb qoymalsan ki, o xırda şeyə baxanda sən xatırlasınlar da, təkcə sən şəkilləri də yox, xatırlamasınlar. Nə bilim, yaxşılıq eləməlisən, ən azından. Yaxşılıq da bir yaradılıq da. Ən azından yaxşılıq eləməlisən. Mən düşünürəm ki, siz hələ çox gəncsiniz bunu düşünmək üçün ki, mən ailə qurmayacam. Siz deyirsiniz ki, nə isə yaratmalıyıq və o sonradan səndən sonrası xatırlansın. Mən düşünürəm ki, bir müddətdən sonra mütləq bu belə olacaq. Bax, siz düşünəcəksiniz ki, o sizin yaratdığınız ən gözəl varlıq məhz övlad olacaq və fikirləşəcəksiniz ki, doğrudan deyilə, məhz, bax, bu lazım idi mənə, məni xatırlatmaq üçün. Bəlkə də, ola bilər. O vaxt gələcək. Bunun üçün hələ çox gəncsiniz. Ona görə indi siz belə düşünürsünüz. Biz sizə təşəkkür edirik. Sizə uğurlar arzuluruq. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz, qonağımız oldunuz və doğrudan da maraqlı söhbət oldu. Maraqlı oldu və əlbəttə, yəni çox xoşuma gəldi, çox maraqlıdır və düşünürəm izləyicilərimiz də. Çünki əslində, yazar olmağınıza baxmayaraq, bütün mövzulardan demək olar ki, danışdıq və izləyicilərimizə məhz belə buraxılışlar. Və ona görə biz aydın gənc olaraq sizə təqdim elədik. Redaktorumuz əlbəttə ki, belə təqdim edir. Çox sağ ol, mən də dəvətə görə sizə də, Elə xanıma da, ümumi kollektivə də təşəkkür edirəm, çox sağ olun. Hörmətli tamaşaçılarımıza isə bir daha xatırlatmaq istəyirik ki, bugünlərim yenə də maraqlı bir mövzumuz var idi, Azərbaycan gənci idi mövzumuz. Azərbaycan gənci olaraq isə Baxmağa Nə Varın studiyasının qonağı, siz onun yazılarından, şeylərindən tanıyırsınız, Emin Qüey idi.
Doğrudan da maraqlı bir veriş sizə təqdim elədik və bununla da sizinlə sağollaşırıq. Və bir saatlıq sizin evinizin qonağı mən Aytən və Sabinaydı. Eyni zamanda siz bizi izləyə də bilərsiniz. Əlbəttə ki, verişlərimizin təkrarını YouTube kanalımızdan izləyirsiniz. Ondan əlavə Facebook və Instagram platformaları da var. Hal-hazırda onların da ünvanını görürsünüz. Bəli, dəyərli izləyicilərimiz, əminəm ki, bugünkü buraxılışımızdan siz də məmnun qaldınız və veriş boyu əynimdə gördüyünüz bu gözəl dəbli köynəyə görə əlbəttə Bahar Butika təşəkkürümü bildirmək istəyirəm. Şəhərin düz mərkəzindədir bunu. Dəfələrlə təkrar eləyirəm ki, mütləq şəkildə gedib siz də dəbli və gözəl geyimlər əldə edəsiniz. Növbəti buraxılışlarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın və əlbəttə baxmağa nə varın növbəti buraxılışına dək. Sağ olun, salamat qalın.